Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 76-cı sessiyası çərçivəsində Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurerlə görüşüb. Görüşdə Azərbaycanla Beynəlxalq Qırmızı Xaç Komitəsi arasındakı münasibətlərin hazırki vəziyyəti və perspektivləri barədə fikir mübadiləsi aparılıb. Ceyhun Bayramov münaqişə sonrası regionda mövcud olan vəziyyət, xüsusilə də mina təhlükəsi və onun doğurduğu fəsadlar, azad edilmiş ərazilərdə həyata keçirilən bərpa, yenidən qurma işləri barədə ətraflı məlumat verib. Nazir münaqişə kontekstində Beynəlxalq Qırmızı Xaç Komitəsinin fəaliyyətinin Azərbaycan tərəfindən müsbət qiymətləndirildiyini həm söhbətinin diqqətinə çatdırıb. Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurer humanitar sahədə əməkdaşlığın və münaqişənin həlli kontekstində müvafiq layihələrin bundan sonra da davam etdiriləcəyini bildirib. Görüş zamanı həmçinin ümumi humanitar məqsədli fəaliyyət barədə fikir mübadiləsi aparılıb.